İranda koronavirüsün ölənlərin sayı 18 nəfərə çatıb. Bu barədə Al Arabiya telekanalı məlumat yayıb. Ölkənin Səhiyyə Nazirliyinin nümayəndəsi Kiyanuş Cahanpur bildirib ki, koronavirusə 28 yoluxma hadisəsi qeydə alınıb. Ölkənin daha 5 vətəndaşı virusun qurbanı olub. Qeyd edək ki, İranda koronavirusə ilk yoluxma fevralın 19-da qeydə alınıb. Daha əvvəl bildirilirdi ki, yoluxucu virusdan ölənlərin sayı 6 nəfərdir. 2019 koronavirusu ilk dəfə ötən ilin dekabrında Çinin Wuhan şəhərində qeydə alınıb. Artıq bu ölkədə 2442 nəfər yeni virusun qurbanı olub. Çində koronavirusa yoluxanların sayı 76939 nəfərə çatıb. Daha 22888 nəfər saxlanılaraq xəstəxanalardan evə buraxılıb.